morga aparılan əsgərimizin yaşadığı məlum olub. Konkret nöqtəz xəbər verir ki, həmin əsgər baş kəşfiyyatçı Hüseynov Elxan Marifoğlu olub. Bildirilir ki, o Şuşa və digər işğalda olan şəhər və kəndlərimizin azad olmasında əvvəlsiz xidmət göstərib. Döyüş tapşırığını həyata keçirən zaman snayper atəş nəticəsində başından yaralanan Elxanın şəhid olduğu güman edilib və əsgər yoldaşları tərəfindən morga aparılıb. 2 gün morgda qalıb. 3-cü gün digər valideynlər öz nəşlərini təhvil götürməyə gəldikdə Elxanın xırıltısını eşidiblər və onun sağ olduğunu anlayıblar. Xəstəxanaya aparmaq qərarına gəliblər. Elxan Hüseynov xəstəxanaya aparılarkən maşın minaya düşüb və möcüzəvi şəkildə sağ qalıb. Hadisə nəticəsində daha da ağır yaralanan İlxan hazırda Bakıda reanimasiyadadır. Allahdan əskərimizə şəfa diləyirik.